Karantin için de hesap edirəm ki, bizim gördüğümüz işler nümunevi karakterdir. Harda karantina düşen insanlar saxlanılır? 4 ve 5 ulduzlu otellerde. Ağzı bağlananların hepsinin içinde adamlar var. Baxın. Neçə nəfər yatırsınız otaqda? 5 nəfər. Belə bir şəraitdə sizcə infeksiya yayıla bilər, yayıla bilməz? Baxın. Neçə gündür buradasınız? 3 gündür. Nə edə bilərsiz sizə bu günə kimi? Heç nə, gələn günə bir temperatur. Bir də temperatur üçün. Yemək verirlər sizə burada? Verirlər. Verməsələr onlar. Axşam yatanda istidir, soyuqdur. Maşında yatıram, ölürəm. Yaxşı ki maşın. So, eşitdiniz?